Azerbaycan Radyosu'nun Kızıl Fondu. Halk yaradıcılığı. Ulaq. Axşamınız beləcə xeyirlə çağlasın, beləcə xoş xəbərlə dolub daşsın. Xoş gördük sizləri. Necəsiz? Keyf əhval. Biz də yaxşıyıq. Ömrünüzə yaxşı sarıdan, yaman kəsərinə diləkçiyik. Dağdan ağır babalarımız, ipəyin bir teli nənələrimiz, mərd misalı başı örpəklilərimiz, ayağın alıb yeriyəndə torpaqdan təpər tapan, ocağı közdü, sinəsi sözdü yiğitlərimiz. Xoş gördük. Çiyin başlı yallar aşan, çox çaxnaqlardan keçibən, oyuqlara yetən yollar. Axşamları ağca-ağca dumanlardan qol boyun olub, gündüzü qaraca-qaraca quzularla oyunlanan, o başlanır şeyhli, gün ortası mehli, ovcunda qırpım-qırpım otlar göyərdən, qırxım-qırxım sayma bərəkət yetirən yaylımlar, biçənəklər. Boynu burulu yurd yerləri, qarsalı ocaq daşları, dağdan arana sallanan endirimlər, yollar ayrıcında gələnə qardaş, gedənə yoldaş, bir atlı görəndə budam-budam şadlanan, yarpaq-yarpaq yerindən olan tək söyüdlər. Səs çatmaz, ün yetməz meşələr, göycə-göycə göllərimiz, burul-burul çaylar. Gündüzləri axşamacan bozar-bozar, quşqonmaz qayaların ətəyinə dirsəklənib, həmişə cavan, mənəm dağlara göz olan köylərimiz, kəsəklərimiz. Gecələri tabaq-tabaq ulduz dolu göylərimiz, günəşə qənşər güneylər, küzə qənşər qüzeylər, şadlığına şənlik calanan ellərimiz, obalarımız, xoş gördük sizləri. Qənşərində dizimiz bükülüdür, dost doğmaca torpaq. Mayıl baba o başdandan yuxudan oldu. Durdu gördü gəlini yığış eləyir. Sabahın xeyir elədi. Dedi, a gəlin, alı kişinin nəvəsi xana ağaçlarını gətirib çıxardı mı? Gəlin yaşmağını açmadı. Himcimlə başa saldı ki, hə, gətirib, damaltıdadır. Mayıl baba xana ağaçlarını iməcə otağına çıxardı. O gündən Ayna nənə xananı burada uzadardı deyə buna iməcə otağı deyərdilər. Mayıl baba xana ağaçların yerə bastırdı. Diblərinə cümə nehrəsinin ayranından bir kasa endərdi. Bastaq eləyib bərkitdi. Yanı üzü avandına, ayağı sayalı, xeyrə, toya şadlığa möhüb olsun. Sonra yenə döndü gəlin sarı. Qayıtdı ki, ha gəlin, alı nəvəsi lap ahıllayır deyəsən. Yuxucul olubdu, gedib durğuzsana, gün geridən gəlmir ha. Başlayacaqsa başlasın, işin cilovu gedir əldən. Gəlin girdi evə. Gördü Ayna nənə, ha vaxtı durubdu. Narınc kələfi yumaq eləyir. Gəlin sabahın xeyir dedi. Avantlıq söylədi. Mayıl babanın yetirməsini yetirdi. Qarı qayıtdı ki, əşi Qaraca oğlunun hövsələsi gödəlir ha. Darqursaq olub dayı bilmirlər ki, xana ağaçlar yerə bənd olan günü o başdan durub gərək narınc kələf yumaqlayasan. Ay sənin oyunun olsun, ay Qaraca oğlu, heç mənsiməzdim. Ayna nənə yerindən oynadı, iməcə evinə baş çəkdi. Əldə ayaqda olanı sığalladı, sahmanladı, kargilələrin öytün içindən çıxartdı, sildi, rahladı. Həvələrin dişinə baxdı, gördü birininki azcana körşalıbdı. Oğul nəvəsinə hay elədi. Dedi, bəsay uşaq, apar bu həvəni Zülfalı dədiyə ver. Denən nənəm dedi, bu həvənin dişlərinə əl gəzdirsin. Oradan Güləndam ağbəti xeyrədə dil getirginən. Denən gün baba dağını açdı ha, nə vaxt tərpənəcək bəs?
Birçəyində sanılı qara tük qalmayıb. Bilmir ki, bəs iməcli olan bəndə hindiyə gərək işin yarılıyaydı. Elə bu söz dilindən çıxmışdı. Gördü Güləndam qarı. Qoltuğu dolu girdi doqqazdan içəri. Dedi, ay Ayna bacı, həmişə şadlıqlarda olasınız. O gün olsun nəvənin toyunda bəy ayağının altına sərili olsun. Ayna nənə qayıtdı ki, xoş gəlibsən ay Güləndam, xoş gəlibsən. Həmişə xeyir içində olasan. Ürəyin düzdür valla, sözün üstünə gəlib çıxmısan. Sonra Güləndam nənə qoltuğun boşaltdı. Ay Ayna bacı, bax bu da sənin xanavın xonçası. Pisdirsə, yaxşının ayağına çıx ginə. Ayna nənə dil ağız elədi. Ay Güləndam bacı, bu nə xəcalətdir. Gələn ayaqlarına qurban ol. O günlər olsun, kiçik nəvən araya ərsiyə gəlsin. Toyu tamaşa olsun. Onun xeyir işində bu ağzım yerə dəyən çağıl qol götürüb oynamaq məndən. Sonra Ayna nənə uzatmanı əyirməni gətirdi. Güləndam nənə xananın başında dayandı. Ayna nənə ayağında. Uzatmalar tel-tel oldu. Uzandıqca uzandılar. Sonra Durna nənə də xələti ilə, xonçası ilə özün yetirdi. Əl-ələ veribən xananı uzatdılar. Günorta əynəsindən biraz ötəni başa çıxdılar. Gücünü hördülər. Al əlvan yumaqları asdılar. Durna nənə ilmə başın yoxladı. Sonra üç yanını oturuban xalçanın siçan dişilərini tökdülər. Xana dənə-dənə, ilmə yer bağladı. Ayna nənə xananın qoynuna bir parça çörək qoydu. İşin ağzının bərəkətə bağladı. Bu yandan Mayıl baba buyruqçu oğul nəvəsini yolladı ki, get iməclərə avantlıq, qulaylıq söyləyilən. Uşaq gəldi ayağını xananın ayağına, əlini küçüyə toxundurub söylədi. İşiniz irəli ay nənə. Ayna nənə nəvəsinin o üzündən, bu üzündən öpdü. Xoş gəlmisən ha başına dönün. Ayağın yüngül olsun, uğurun açıq. Qismət olsa bu gəvəni sənin toyunda, toyxananın lap tən ortasında sərəcəm. Qoy üstündə dəli dolu cavanlar, su sonası, qız gəlin yallı tutsun. Bu gəvə sənin adın nənən qurban. Güləndam nənə uşağa şirinlik verdi. Zeynab nənə qayıtdı ki, bala ölməyim, sağ qalım. Bu yaz başınacan sənin üçün bir yəhər xalçası toxumaq məndən. Bərəkət imdəsinə böyüyüb mənə migid ol girən. At belində gəzəndə dörd bir həndəvərin gözü elə sənin yəhərinin xalçasında olacaq. Onda bilərsən bu Zeynab nənən nəymiş. Bu handa Mayır baba özün getirdi ki, bəs aqarı, muştuluğumu verginən göydən durnalar keçdi. Ayna nənə qayıtdı ki, bir yüzdə yaşayasan səni, ay Qaraca oğlu, nə yaxşı. Xanamız bərəkət ağzına, nur üzünə dara mindi. Gəbə ol gündən xeyrə işləməsidir. Olacağı, varacağı şadlıqlaradır. Mayıl baba döndü ki, bəs qarılar, bilirmisiniz nə var? Dedilər, sən söylədin, biz bildik, day buna nə bilməcək? Dedi, yox yadıma bir qatar söz düşüb, köyrəlmişəm. Sordular, kimdəndir? Dedi, Aşıq Əmrahdan. Ağbirçəklər sözün çəpinə durmadılar. Mayıl baba onda Aşıq Əmrahdan görək nə söylədi. Durnam gedər qatar, gecə gedər gündüz yatar. Durnam yara salam eylə, uç havaya kərəm eylə. Durnam gedər düzün, durna mənim iki gözüm. Durnam yara salam eylə, uç havaya kərəm eylə. Durnam gedirsən haraya, dönüb baxmazsan geriyə. Ala gözlü xam pəriyə, durnam yara salam eylə. Durnam gedər nazı, göy üzündə tutar sazı. Durnam quşların şahvazı, durnam yara salam eylə. Durnam gedərsən Ağdaşa, qarlı dağlar aşa-aşa. Həm qohuma, həm qardaşa, durnam yara salam eylə.
Mail baba söyləmə, söz sov kələfin baş elədi. Bir demədi, beş demədi, yoruldu mu denə? Sözün birin bitirdi, o birinə keçdi. Ağbirçəklər Mail baba deyənlərin hamısını birər-birər özləri də bilmədən ilmələrin gözünə qatıb toxudular xalçıya. Ululardan nələr qalıb? Borçalıya gedən yolda bir körpü var. Adı Sınıq körpüdür. Kim vaxtı ona el arasında qırmızı körpü də deyirlər. Qırmızı kərpicdən hörülübdü ona görəmi, yoxsa ömrü boyu neçə qan qadalar görüb deyənəmi? Bir parası dilinə gətirir ki, bəs bu körpünü Gürcü hökmdarı Rostom saldırıb. Ancaq dərindən götür-qoy eləyəndə bu fikir köklü köməkli yalan çıxır. Azərbaycanın çox yerində bu görkəmdə körpülər var. Xudafərin körpüsüdür, Səfidrud çayının üstündən keçən körpüdür, sonra canım sənə desin, Marağı ilə Zəncən arasındakı qoşa körpüdür. Ərdəbilin yovuğunda olan körpülər də elə bir Sınıq körpünün burnundan düşüb. Özü də bəllidir ki, həmin körpülərin çoxusu salınıbdır 8-900 il bundan irəli. Sınıq körpü də elə o vaxtdan qalmadı. Gürcü hökmdarı Rostom isə dövranın sürübdü vur tut 300 il bundan qənşər. O olsa uzaqbaşı körpünün sınıq salxaq yerinə əl gəzdirə bilərmiş, vəssalam. Bir də başı çıxan elə gözün qaldırıb baxsa, o dəqiqə biləsidir ki, Sınıq körpünün nə yerin ustaları araya ərsiyə gətiribdi. Körpü qurulu Azərbaycan tikilisidir ki, dayanıb durub. Borçalı tərəfdə Körpülü adında bir kənd də var. Deyir elə bunların 7 arxası həmən o Sınıq körpünü hörən ustalardır. Körpünü tikib başa vurandan sonra buralarda yurt salıblar. Yaxşı, bəs onda bu körpüyə Sınıq körpü niyə deyirlər? Deyir güya Ağa Məhəmməd Şah Qacar Tiflisdən geri dönəndə əmr eləyib ki, körpünün böyük tağın sındırın. Elə eləyib ki, dalıcan daban basma gələn olmasın. Sonrası da çayın axarı ilə biraz aşağıda uçub dağılmışlar qədimi bir körpünün qalıqları indi də dayanıb durur. Daş dayaqlardan bilinir ki, bir vaxtlar burada taxtadan körpü varmış. Yazın selləri, suları aşıb daşıb, körpü də çayın zoruna tab gətirə bilməyib sınıb. Hələ bu sarıdan körpüyə ad eləyiblər, Sınıq körpü. Bəlkə sonraki körpüyə Sınıq adı elə o biri körpüdən gəlmədi. Bundan savayı el arasında bir söz də gəzir ki, bəs indiki Sınıq körpünü bir oğlan bir qızın istəyi ilə tikdiribdi. Qız da gözəl imiş, ay parçası kimi. Elə görən gedib sabahsı elçi göndərirmiş. Qız da elçilərin qabağına belə bir şərt qoyurmuş ki, kim çaya təzə körpü saldıra bilsə, o igidin nişanlısı olacaq. Çoxları ya mənə bəxt deyir. Ancaq bir şey həslə gətirə bilmir ki, bilmir. Körpü hazır olar olmaz çay daşır. Körpünü də alır ağzına, aparır üzü aşağı. Körpüləri sel apardıqca elçi gələn igidlər də qızdan əllərin üzüb çəkilib dayanırlar bir qıraqda. Bunların arasında igidlərdən biri dediyindən dönmür. Hər il sel aparan körpünün yerində başlayırmış təzəsini tikməyə. Bir neçə il beləcə. Qızındakı yerin altından da xəbəri vardı, üstündən də. Oğlanı da gözü tutmuşdu. Xəbər yollayır oğlana ki, ay oğlan, özvə hayfın gəlsin. Bil ki, çökək yerdə körpü bənd olmaz. Biraz yuxarıdan,
körpünü qayalığın burnundan saldır. Onda istəyinə, muradına çatarsan. İgid elə bil yatmışdı, ayıldı. Təzədən ustalar çağırdı. Bu tərəflərdə çıxan daş yumşaqdır deyə körpünü kərpicdən tikirlər. Damğaçı düzündən novça çəkirlər. Novçalardan gələn qoyun südünü tikintinin gəcinə palçığına qatırlar. Beləcə vaxt ötdü, vədə yetişdi. İndiki sınıq körpü ərsiyə gəldi. Dayı qızla oğlan bir-birinə qovuşdu mu, xoşbaxt ola bildilərmi görən? Bundan soraq verən yoxdur. Borçalıya gedən yolda bir körpü var. Adına sınıq körpü deyirlər. Bu körpünün nə doğru dürüst salınan ili bəllidir, nə ustasının adı sanı. Yox, ustanın adı bəlli olmasa da sanı 7 dağdan o yanadır. Sınıq körpü kimi bir tikili qoyub gedibdi. Bu körpü isə onu bu vaxtacan yaşadıb. Hələ bundan belə kim bilir, nə qədər yaşayasıdır. Sözlər, sovlar, söhbətlər. Professor Teymur Bünyadovun dilindən. Professor deyir ki, bəs iniş il yolumuz Kəlbəcərə düşmüşdü. Orada biz söz-söhbət sənətimizin yaxşı bilicilərindən biri olan Şamil Əskərovun qonağı olduq. Bir gün səhər o başdan Şamil müəllim düşdü qabağımıza. Gətir ha gətir, gətir ha gətir, Tərtər çayı boyunca üzü aşağı bizi gətirib çıxartdı çay qılıcı deyən bir yerə. Bulağın başında atlardan düşdük. Şamil müəllim üzün tutdu bizə sarı. Qayıtdı ki, bəs sizi mən bura elə belə gətirməmişəm. Bu bulaq da hələ-mələ bulaqlardan deyil. 105 yaşlı Güllü nənədən bu bulaq haqda bir olacaq eşitmişəm. İzin versəz onu danışaram. Şamil müəllim bu sözləri deyəndə gördük bir dəstə biçinçi qız endilər bulağa sarı. Sonra qızlar lilpar qoparıb bulağın gözündən su içdilər. Əyinlərində bərri bəzəkli geyimlər vardı. Belləri gümüş toqqalı idi. Uzun sözün qısası, gözümüzü açıb yuman saatı bir də gördük qızlar yenə qatarlanıb dərədə gözdən itdilər. Bu hində Aşıq Ələsgərdən bir şey yadıma düşdü. Axşam sabah çeşmə sənin başına, bilirsənmi necə canlar dolanır. Alma yanaq, büllur buxaq, al yanaq, şahmar zülflü pərişanlar dolanır. Şamil müəllim dedi ki, bəs bu yerdə bir vaxt Mələk adda qənirsiz bir gözəl varmış. Mələk kasıbca bir oğlanla ilqar bağlayır. Ancaq zorla onu öz əmoğlusuna ərə verirlər. Qızın sevgilisi çalım-çarpaz Sinə dağına tab gətirə bilmir. Dünyadan muradsız köçür. Mələyin qara günləri başlayır. Daha dözə bilmir. Körpəsini də götürüb qayıdır atası evinə. Bir gün kənddə toymuş. Mələk bucağında uşağı gəlir həmin bax bu bulağın üstünə. Elə bu handa bax o sal qayanın dalından qızın qardaşı çıxır. Körpəni mələyin əlindən alıb bir qırağa atır. Sonra da mələyi öldürür. Vay xəbəri kəndə çatır. Camaat yasa batır, toy dayanır. Toyu da Ələsgər aparırmış. O da camaatla bu bulağın başına gəlir, hər şeyi gözü ilə görür. Gedirdim, güzarım düşdü bulağa. Ovçu bərəsində maralı gördüm. Yatıb, inildiyib, durub, boylanıb, bir neçə yerindən yaralı gördüm. Zalim ovçu onu alıb nişana, dəlib ürəyini, boyuyub qana, yıxılıb, çevrilib o yan bu yana, kəsilibdi səbri qəralı gördüm. Təbib olsam, yaralarım bağlaram, sinəm üstə düyünlərəm, dağlaram, Ələsgərəm, çaylar kimi çağlaram, ananı baladan aralı gördüm. Hə, elə o vaxtdan deyir, bu bulağın adı qalıbdı, Mələk bulağı.
Rivayatlardan birəm-birəm. Narıncı gül, bağda bitər narıncı gül. Ağlayanda qanlar ağla, güləndə narıncı gül. Çalaram mən, ilan olsam çalaram mən. Bir yaxşının hayfını min zalımdan alaram mən. Belə yeri, belə sallan, belə yeri. Bülbül ötməz, gül də bitməz. Necə olsun belə yeri? Yaza nə qaldı? Qış getdi, yaza nə qaldı? Qələmdə nə təqsir var? İnsaf yazana qaldı. Gülüm, gülüm, gülümsün. Ağlasam da gülümsün. Düşmənin qan ağlasın, ellər gülə bürünsün. Kərəm bir günləri atasına, anasına acıq eləyib, sazını da vurdu qoltuğuna. Heybəsinə biraz yavanlıq qoyub düşdü yolun ağına. Əslinin dalınca ya qismət, dağlar aşdı, dərələr keçdi. Yarpızlı deyən bir bulağın başında gördü bir dəstə incəbel qızdı. Uzaqdan gözünü dolandırdı, xan əslini görmədi, bikef oldu. Kərəm yol gəlib suzlamışdı, endi bulağa sarı. Qızlardan biri dilli dilavərdi. Dedi ki, a qızlar, bu gələn aşıq dərdli adama oxşuyur. Gəlin onu dindirək, dərdindən halı olaq. Kərəm yetişdi. Həmən dilli qızın dili dinc durmadı. Qayıtdı ki, aşıq qardaş, hardan gəlib, hara gedənsən? Kərəm sazın köynəkdən çıxarıb, görək qızlara nə söylədi. Ağlaya-ağlaya düşdüm yollara, axdı gözüm yaşı, döndü sellərə. Bir namə yazaram sizin ellərə, ellər, əslim bu diyara vardımı? Yerdə kərəm sıtkar, göydə ulduzlar, yar yarı görəndə sümüyü sızlar. Sizə qurban olum yığılan qızlar, qızlar, əslim bu diyara vardımı? Dedilər, ay öyün yıxılmasın, Kərəm sənsən. Xan əslin düz 17 gündür buralardan keçib. Day hara üst tutubsan? Qayıt geri, qal bizim ellərdə. Kərəm dərdindən bilmədi neynəsin. Əsli gedən yollara bax, ürəyi qubar elədi. Sonra söylədi, görək nə söylədi. Mən Kərəməm, ahu kimi mələrəm. Bir ah çəksəm, dağı daşı dələrəm. Xan əslim, səni mən nə vaxt görərəm? Çökür dağlar üstə duman, ağlarım. Əsli ilə Kərəmin ləvəsinin değişməsindən. Qızıl gülün dörd qönçəsi xar olsun. Namus olsun, qeyrət olsun, ar olsun. Lələ, görüm dilciyəzin lal olsun. Necə qıydın, dedin Kərəm gəlmədi. Qırmızıdır bizim yerin lalası, nənə gəlsin xan Kərəmin balası. Toydu, bəs hanı əlinin xınası? Necə qıydın, dedin Kərəm gəlmədi. Anası Məryəmdir, Məlik atası. Axır məhşər günü divan tutası. Xan əslili, xan Kərəmin butası. Sataşırdın, dedim Kərəm gəlmədi. Axtaran tapar. Ozanlarımızdan yetiklər. Ötən bir
verilişlərimizin birində Xaltanlı tağıdan deyib danışmışdıq. Ancaq sən deyən o qədər də yox. Axırda demişdik ki, bəs Xaltanlı tağıdan yenə bir şey bilən olsa bizə xəbər eləsin. Bundan sonra bir məktub aldıq. Hörmətli bulaq, mən Quba rayonunun Xaltan kəndinin Rəngidar obasındanam. Lap irəlilərdən, uşaqlıqdan bəri Xaltanlı tağının sözlərini əzbərləyərdim. Sonra da bu sözləri çıxıb toylarda oxuyardım. İndi Xaltanlı tağının sözlərini bilənlərin çoxusu dünyada yoxdur. Onun sözlərin Salyandan, Sabirabaddan, Əli Bayramlıdan, Şamaxıdan, Dəvəçidən, Qızılburundan, başqa yerlərdən yığmışam. Tağının sözlərindən bilənlərin çoxu ağsaqqallardır. Xaltanlı qoca Aşıq Əşrəfdir, Qızılburundan Aşıq Yarbaladır. Şirvanda tağıya Qubalı tağı deyirlər. Alahı yerlərdə Xaltanlı tağı. Deyir o vaxt olur ki, tağın axıra gedirmiş. Bir gün Qütlə deyilən yaylaqda tağıya Dağıstanda bir qız buta verilir. Gəlib ata-anası ilə halallaşır, hümmətləşir, alır görək nə deyir. Başına döndüyüm gül üzdü anam, gedəriyəm bu diyardan gedirəm. Bilmək olmaz yaradanın işini, yol üstəyəm, bu dağlardan gedirəm. Dərsimi əlifdən, beyteydən aldım. Xətm eyləmədim, biçara qaldım. Zəhmətimlə xeyli bağça bağ saldım. Dərilməmiş heyva, nardan gedirəm. Üzünü görmənəm həftələr, aylar. Qarşımı kəsibdi bulanlıq çaylar. Tağı der, salamat dostlar, həmtaylar. Bilmənəm haraya, hardan gedirəm. Dağıstan yolunda bir tərəkəmə qızı çıxır qabağına. Qız bir bunun qoltuğundakı saza baxır, bir yaşına. Əlin əlinə çalıb gülür. Deyir, oğlan, birdən aşıq zad olarsan, ha? Mənə bir cilov oxusana. Tağı saz çalmağa, söz deməyə girəvə gəzirdi. Çıxardı sazı köynəyindən, söylədi, görək nə söylədi. Bir gülgəz yanaqlı, mina gərdənli, çıxıbdı arandan tərri bəxtəvər. Başı sərəndağlı, qəddi əlvanlı, paltarı əbrişim zərri bəxtəvər. Yol alıb yollanır üzü yaylağa, azca qalıb yetə soyuq bulağa, şəlalə zülfünü çəkib darağa, dərd nədir bilmir bərri bəxtəvər. Azca qalıbdı ki yaşına dola, tapın bunun üçün bir həmtay ola. Minib səməndini düzəlib yola, tağı qaldı dərdli sərri bəxtəvər. Tağının sözün söhbətin bizə tağının yerlisi, Qubanın Xaltan kəndindən Haşim müəllim yazıb yollayıb. Haşim Ağasiyev. Zəhmət çəkib. Çox sağ olsun. Dünya durduqca dursun. Sözümüz burada tamam oldu istəklilərim. Zəhmət çəkib bizə məktub yollayan, verilişimizdə yaxından uzaqdan əli olan, nəfəsi bilinən bütün dinləyicilərimizə minnətdarıq. İndi isə bu verilişi araya ərsiyə gətirənləri deyək. Rejissoru Rövşən Abdullayevdir, musiqi bəzəyi Mehriban Bəşirzadənindir, qələmə alanı Vaqif Əlixanovdur. Keyfiniz kök, damağınız çağ. İşiniz avand olsun. Sağ olun, sağlıqla qalın.